Aşağısı görürsünüz ki diverneksiyadır. Diagnostika o tərəfdən girmədi, sağ tərəfdən. 0.15 ilə bir dənə beyin qoyublar əlavə buna. Nə qədər girə bilir vaxtda görürük ki, burada əlavə OBD qoyublar. Nə ilə giriblər? Özünüz biləsiniz. Belə biləsiniz, yalan deyirəm. Bax. Axtarışa verirəm. Görürsünüz. Diqqətlə baxın. Vazla girirəm. Elə bilərsiniz, yalan deyirəm. Vazla görürsünüz, vazla girir. Bütün aşıqalar çıxır burada. Ömrümdə birinci dəfədir belə şey görürəm ki, 0.15-in beynin qoyurlar. Opel motoruna. Diverneksiya. Opel'lə gəlir də, hə. Qonqadan şikayət edir, kuştin daçıqına şikayət edir, çox şeyini. Allah haqq. Zastronkan üstündə daçıq var, kilkin daçıqdan göstərir. Bilmirəm, Allah burada çətin taparsın. Silib baxar, o da aşıqası bəlkə mənə düzələcək, Allahın iznində. Nə qədər aşıqa var burada? Hamısını görək, axırda neçə dənə gəlib, biləcək hansında problem var, hansında problem yox. Silirik, baxır. Qaldı 2 dənəsi problem. Kodda bir kuştin daçıqıdır bu heç. Sürəsi daçıqda, o şeyin üstündə, zastronkan üstündə daçıq çıxır. Da olur da daçıq xarab, zbor edir.